Əzizlərim, salaməllər. Ən birinci təqvalı olmağımıza çağıram. Və mühüm məsələlərdən biri də qardaşlar mömin üçün Allah subhan təala'dan qorxmaqdır. Xushu. Və məlumdur ki, bu qəlbi əməllərdəndir. O əməllər ki, qəlbidir. Olar zahiri əməllərdən daha mühümdür daha əsasdır. Həm zahirə, çünki zahir əməllər bağlıdır qəlbə. Həm qəbul olmağına aidddir, təsir edir. Həm insanın islah olmağına, həm azmağına. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, insanın bədənində bir ət parçası var. Əgər o isalih is olsa, əzalar da salih olacaq. Aksi ise Ona göre kalbi emellere fikir vermeyi lazımdır. İnsanlar var zahire emellere fikir verir, kalbi emellere fikir vermiyor. Onun üzerinde çalışmıyor. Ancak ki kalbi üzerinde daha çok çalışmalıyız. Ama zahir ise zahir emeller o demedi öyle heşine de Zahir emeller de bağlıdır birbirine. Bunlar müşterek gedmelidir birbirine. Zahir əməllərlə qəlbi güvətləndirmək olur. Bağlıdır bir-birinə. Bəlkə qəlb əsasdır. Qəlbi əməllərdən məsələn, ixtilas, yəqinli, sidq, sevgi, bunlar hər hansı qəlbi əməllərdir. Və həmçinin əməllərindən də biri xushu. Allah Subhanahu Taala'dan qorxmaq. Qorxmaq məvzusu Allah Taala'dan hər bir əməldə olmalıdır. Çünki xoşu hər bir əməldə olmalıdır. Hər bir əməldə üç şey olmalıdır. Qorxu, sevgi, bir də ümid. Yəni sən namaz qılanda həm qorxmalısan, həm sevməlisən, həm də ümidin olmalıdır ki, elhamdullah sən müsəlmansan, sənin bu əməlin məqbuldur və s. Hər bir əməldə belə olmalıdır üç şey. Qorxu, sevgi, ümid. Və <coughs> Də vichi elə yerlər var ki, orada qorxu daha mühüm olmalıdı. Daha mühümdür. O yerlərdən də biri namazdır. Namaz bilirsiniz ki, qardaşlar, ən çox gündəlik ibadət edilən əməldir namaz. Namazın yeri başqadır. Heç kəs sənin yerivə namaz qılmamısan. Sənin yerivə zəkatı verə bilər. Sənin yerivə orucu tuta bilər. Əgər məsələn tutmuşdun, məsələn tutaq ki Ramazandan 20 günü dünyava dəyişdin, vəlin Ramazandan sonra 10 günü tuta bilər. Bucür. Həmçinin sənin yerivə həcc eləmək olar. Amma sənin yerivə namaz qılmaq olmaz, heç kəs qılmır sənin yerivə. Namaz əl ibadətdir. Namazın xüsiyyətləri böyükdür, hətta İslamın o beş rükünün içinde namazın xüsusiyyeti böyleydi. Tohiddən sonra, şahadətdən sonra. Ona göre bu ibadete dikkat eləmək lazımdır. Elə qılma ki, adətdir. Elə qılma ki, daha tez qılım ki, he, teki namaz qılanlardan sayılım. Yok, elə qılma. Orada hem zahir əməllər, hem qalibi əməllər iştirak eləməlidir. Çünkü namazı gilmaqla insan bilər imanın miqdarı təxminən və namaz ona təsir edir yoxsa yox bilər əməllərindən. Və qorxu, xoşu qəlbi əməllərindəndir qardaşlar. Və qəlbi əməllərin də dili nədir? Əzalar. Əzalar qəlbin dilidir. Qəlbin dilidir. Qalbi də nə var, göstərir. Və həmçinin qardaşlar bilmək lazımdır ki, əgər namaz sənə təsir etmirsə, islah olmağa, haramlardan çəkinməyə və s. bilginən ki, bilginən ki, Allah qorxusu səndə zəyifdir qəlbində. Yakinlik qəlbində zəyifdir. Qəlbi əməllər zəyifdir ona görə. Çünki Allah Subhanahu taala buyurur. İnne salata tenha anil fahsai wal munkar. An Kebut sure 45-ci aya. Həqiqətən namaz fahiş və pisliklərdən çəkindirər. Namaz Allah Taala buyurur. Namaz insanı, mömini fahiş və pisliklərdən çəkindirər. Əgər çəkindirmirlərsə səbəb olmursa deməli sənin problemin var. Namazda problemin var, layiqincə qılmırsan. Deməli qəlbi əməllərində problem var. Ona görə Allah qorxusu vacibdir. Ona necə Şeyh Rıslam buyurur, rahimehullah və deyir ki, Şeyx rahimehullah buna da dəlil Allah Subhanahu taala buyurur. Qad aflahəl mu'minu. Allah Subhanahu taala buyurur ki, artıq möməndən necat tapdı. Artıq, yəni möməndən artıq necat tapdı. Demir tapacaq. Ayə fikr ver. Qətidir. Qad aflahəl mu'minu. Artıq möməndən necat tapdı. Lakin hansılar? Hansılar? Sonra buyurur Allah Taala kimlər? Hansıla hansı möminlər? Qad <laughs> aflaha'l mu'minun allazina hum fi salatihim khashi'un. Onlar ki namazın, namazların xushu ilə qılarlar. Allah qorxusu ilə. Və bunlar da necə tapan? Bunlar da necə tapan möminlər? Artıq, yəni təsəvvürlə namazı xushu ilə qılmaq Nəcət tapdı. Və Şeyxül İslam deyir ki, bu ayə dəlildir ki, xuşu vacibdir. Rəhiməhullah. Və həmçinin Allah Subhanahu Taala fikirləsiniz Qurani-Kərimənin həmçə hadislərə Allahdan qorxanlar həmişə təriflənib, Allah qorxusu təriflənib. Məsələn, hadisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yeddi nəfər ki, Allah Taala xalq etdiyi çölgen altında qiyamət günü olacaqlar. Onlardan da biri kimdir? Dedi təkliydə tək olanda Allah qorxusundan üzü, gözləri yaşaran. Bu xuşunun əlamətidir. Allahdan qorxunun əlamətidir. İnsan təkliydə Allah qorxusuna ağlayır. Və həmcünə Allah Subhanahu buyurur. Veyadunana ragaban vəhəba və kanu lana xaşiin təriflid möminləri baxaq axırda qeyd elir ki məhəncinin onlar bizdən qorxurdu möminlər yəni onlar bizdən qorxurdu Allah sevər o qulun ki qorxur ondan onu görür təkəbbürlüyü xoşlamayıb təkəbbürlüyü asiliyi xoşlamayıb küfrü xoşlamayıb şir ki nə üçün bunu eləyəndə Allahdan qorxmurlar ona görə Allahdan qorxsaydılar eləməzdilər Laçin Niza Allah qorxusuna nail olmaq olar qardaşlar. Necə namazı biz xuşu ilə qıla bilərik? Təbii ki, orada səbəblər var. Səbəblərdən ən mühimi ən birincisi Allahı tanımaq düzgündür. Allahı nə qədər çox tanıdın? O qədər qorxun artar. Məsələn, Allah subhan təala görür, basir. Görəndir, görür. Səmiə, eşidir. Allah Subhanahu taala bu sifətin sən biləndə beləcə isən ki, onun əməllərinə fikir verəcəksən. Dilivə fikir verəcəksən ki, Allahutaala eşidir. Hətta qəlbindən keçəni bilir. Xoçu qaldı. Dinləndirməy. Və sair insan, qul bunu biləndə Allahı yaxşı tanıyanda qorxacaq. Qorxu artır. Sevgidə artır. Sevgidə artır. Allahutaala rəhmətin oxuyanda rəhmətindən ümidin çoxalır. Allah Taala'nın sənə verdiyi əta nələrsə verib, onları oxuyanda o sifətləri, o isimləri sevgün artırır. Həmçinin elə sifətləri oxuyanda qorxun artırır. Allahı tanımaq ən birinci ona görə necə tanıya bilərsən Allahı tauhid elminlə. Ona görə tauhid vacibdir və ən birincidir. Necə ümum birinci Allahı sənə tanıtdırır. Düzgün Ammininizə Allahı tanımaq, qardaşlar, düzgün tanımaq. Çünki Allah Subhanahu taala da buyurur, neçə Quranda ayələr çox. Ümumiyyətlə, məsələn, Allah Subhanahu buyurur: "Və huve mə'akum əynəmə kuntum." O sizinlə də harda siz, olsuz olsaz, o sizinlədir. Elə bilmək ki, hardasa o sizi eşitmir, görmür, elə şey yoxdur. İnsanlar ola bilər, amma Allah yox. Ona görə Allah Subhanahu bolur. Vallahu vima taamuluna basir. Allah Subhanahu taala siz nə edirsiniz, ola həmsün görür. Və həmsin qardaşlar, xuşiyi, xoşu, xoşuna cəlb eləmək, Allah qorxusu, namazda necə Allah qorxusuna nail olmaq üçün səbəblərdən də biri qardaşlar, namazı əsəvətləndirməyin, namaza ciddi baxmaq, namaza ciddi yanaşmaq, laqeyd yanaşmamaq. Bildim ki, sən kimin qarşısında dayanacaqsan indi. Ona görə Əli ibn Hüseyn Zeynal Əbidin Əhləbeytdən idi. Dastamaz alanda rəngi dəyişirdi. Dastamaz alanda artıq rəngi dəyişirdi. Dirdlər nə olub? Deyirdi ki, Allah Subhanahu Taala qarşısında dayanacam. Ona görə bu möminə dastamazda rəngi dəyişir. Dastamazda artıq təhsildənir. Hələ biz namazdan danışmırıq. Subhanallah. Və həmçinin qardaşlar, xoşluğuna namazda cəlb edən səbəblərdən də həmçinin namaza hazırlaşmaq. Elə sən fikir ver, bu namazın əzəmətliyi nə də görsənir? Gör bir dəfə bu namazı qılmaq üçün sən nələrdən keçirsən? Nələrdən keçirsən qardaşlar? Belə ibadət yoxdur. Azdır. Orucu cünüblu tuta bilərsən. Boynunda qusul olub Ala bilməmsən lakin durumusa lakin niyyətin olub oruc sayılır. Hətta Ramazan orucudur. Həcc də ola bilər məsələn dastamaz və s. olmasa onun hə Müzdəlifə də Arafada keçirirsən həcc ibadətin. Zəkat qusulsuz da verə bilərsən. Amma namaz yox. Namaz yox. Namaza hazırlıq özü dəlildir ki, sən bu ibadəti necə ciddi yanaşmasan. Təsəvvürlə qusl olmalıdır. Cənabət varsa qalan məsəl qusl olmalı. Dastamas. Paltaron bədənin namaz qıldığın yer təmiz olmalı. Fikir və levadət yoxdur. Və həmişə qardaşlan xoşunu cəlb edən, namaza xoşunu Allah qorxusun cəlb edən səbəblərdən də biri fik, fiqh, namazın fikrin başı düşmək, namazın ədəblərini bilmək, qaydasını, necə diyanmaq Allahın qarşısında. Çünki cahil necə gəldə eləyib. Məsələn, cahildir, diyan saçı necidir? Hə. Hə, şalvarı düzəldir, köynəyin zadır. Bu hərəkətlər xoşunu aparır. Əksinə, insan gəlir, nə qədər Allah qarşısında hərəkəti az olsa, o qədər xoşunu cəlb eləyir. Səbəb olur. Ona görə namazın əhkamlarını öyrənmək, namazın ədəbin, nam namazın necə pozur. Birdən adam var, bilmir, pozulub namazı, lakin davam eləyir. Səf olsa namazda necə o səfi aradan götürmək? Nə ilə götürmək? Necə? Namazı öyrən qarışlar. Həmçinin qardaşlar cəlb edən məsələlərdən də biri insan sətrə qoymaq namazda. Elə yerdə diyan ki, xüsusən tək qılanda tək sətri olsun qabağında ki, nə üçün qabağından keçənlər olmasın. Fikrini dağıtmasınlar. O xoşunu cəlb eləyir. Həmçinin qardaşlar cəlb edən məsələlərdən də həmçinin başa düşmək, namazı başa düşmək, fikirləşmək, Fatiha oxuyanda, təkkibətl-i ihram eləyəndə, isti istiftaq duasını eləyəndə, rüku, səcdə, təşəhhüd, bunlar hər hansı fikirləşə, fikirləşə dərkli eləyərəm. Cəlbliyin eləyər, vallahi xoşuma. Tələsməməyə Və həmcür qardaşlar, təbii ki, qeyd etdik. Oyanb-oyanla baxmamaq namazda. Oyanb-oyanla baxmamaq. Tələsməmək namazda xoşunu cəlb eləyir. Həmçinin münasib yer tutmaq namazda. Münasib geyim geyinmək. Geyimdə görürsən təhsillərdən dar olur, görürsən narahat eləyir səni namazda. Fikiri dağıdır. Münasib yer tutma, narahat yerdə qılma. Çünki fikri dağıdacaq. Gör bir dəfə bu namazı qılmaq üçün qardaşlar, bir dəfə xoşluğa nail olmaq üçün gör nələrə keçməlisən. Hasan deyir. Həmçinin şeytanı daima şeytanı lənətləməyə, istiazə eləməyə, daima tövbəli olmaq, daima zikirlər eləməyə, nafilə ibadətin çoxatmaq xoşiyyə səbəbdir. Nafia, Nafila qardaş, sünnət namazları. Və bilin ki sünnət namazları düzdür, gündə 12 dəfə fərz namazlarından qabaq, sonra var. Amma o birisi nafillərdir. Qafil olmayın qafilərdən. Duha, gecə namazı çox lazım deyil. Nə gəlib onu elə bəsdir. Adam var deyir, mən istəyirəm 100 rükət namaz qılayım. Lazım deyil. Sən sünnədə gəlib, necə gəlib sünnədə? O cür eləsən bəsdir. Sünnəni qoyub nə edə? Ona eləsən xuşaya da nail olacaqsan və başqa məsələlərdə. Əsas odur sünnəyə nail olmaq. Sünnəni az az tətbiq etmək bidətlərlə çox ibadat eləməkdən əfzəldir. Babudu qardaşlar, bu mühüm məsələ idi. Allah Subhanahu taala bizə Allahdan layiqincə qorxanlardan etsin. Allah Subhanahu taala bizə eşidib faydalananlardan etsin.